Qonağım Azərbaycanın keçmiş xarici işlər naziri, siyasətçi Elmar Məmmədyarovdur. Bu məsələ əgər biz bir dəfəlik həll etmək istəyirsinizsə, Azərbaycan-Ermənistan arasında birbaşa danışıqlar etməlidir. Sizcə indi sıra insan haqlarına gəlib çatıbmı? Azərbaycan mən deməzdim ki, axırıncı dünyada axırıncı ölkədir. Dünyada mən inanmıram ki, hansı bir ölkə var, hansı bir sistem var ki, orada nəsə insan hüquqları pozulmasın. Hər vaxtınız xeyir, izahlaya baxırsınız. Bu dəfə mənim Ülkər Akif qızının təqdimatında. Qarabağ münaqişəsini bitmiş hesab etmək olarmı? Qonağım Azərbaycanın keçmiş xarici işlər naziri, siyasətçi Elmar Məmmədyarovdur. Onunla Qarabağ ətrafında ən son baş verənlər barədə danışacaq. Xoş gördük sizi efrimizdə, Elmar müəllim. Sağ ol, dəvətinizi görəm. Elmar müəllim, artıq Xankəndində Azərbaycan bayrağı dalğalanır. İstər Azərbaycan, istərsə də Rusiya rəhbərliyi Qarabağ məsələsini bitmiş hesab edirlər. Hərçənd Ermənistanda bunu belə qəbul eləmirlər. Siz necə hesab edirsiniz? Qarabağ münaqişəsi bitibmi? Yəni, sülh sazişi olmadan bu münaqişəni bitmiş saymaq olarmı sizcə? Məncə, hərbi hissəsi bitmiş saymaq olar. Çünki hərbiçilər öz işini yerinə yetiriblər. Azərbaycan torpaqları azad eləyiblər. Azərbaycan suverenliyi tam şəkildə bütün Azərbaycan ərazisinə keçiriblər və bu baxımdan əlbəttə ki, bu bitmiş sayıla bilər. O ki, qaldı mülki məsələdən baxışından, orada əlbəttə ki, ilk növbədə gərək fikirəşək ki, necə o torpaqları tam şəkildə azad olunmuş torpaqları tam şəkildə bərpa eləyək və oradan qovulmuş, məcburi şəkildə qovulmuş Azərbaycan əhalisi geri qayıtsın. Gəlin, bu danışıqların platformasına nəzər salaq. Ermənistanın baş naziri Paşinyan bugünlərdə dedi ki, Brüssel görüşünün müzakirə olunduğu bir vaxtda Azərbaycan başqa platforma təklif etməyə çalışır. Başqa platformaya keçməklə artıq razılaşdırılmış prinsipləri neytrallaşdırmaq istəyir. Bu Paşinyanın fikridir. Onu da deyir ki, gizli planın olmasından hər şeyin güc tətbiqi, müharibə ilə nəticələnəcəyindən olan narahatlıqları da güclənir. Bəs sizcə nə baş verir? Yəni, Azərbaycanın danışıqları Rusiya platformasında, Ermənistan isə Qərb platformasında aparmağa meyillidirmi? Belədirsə, sizcə proses hara gedir? Məncə, mən dəfələrlə bunu səsləndirmişəm. Mənim fikrim ondan ibarətdir ki, Azərbaycan tərəfi artıq cənab prezident onu təklif elədi. Ermənistan onu hərəli qəbul etmədi. Amma biz gərək Ermənistana dəfələrlə də təklif eləyək ki, biz Azərbaycan-Ermənistan arasında birbaşa danışıqlar aparmalıyıq. Çünki üçüncü tərəf iştirak eləyərkən, baxmayaraq kim uğur olsun, onların özlərində də milli maraqları var. Ona görə də bu məsələ əgər biz bir dəfəlik həll etmək istəyirsinizsə, Azərbaycan-Ermənistan arasında birbaşa danışıqlar etməlidir. Bilmirəm, indi ola bilər ki, hansısa üçüncü ölkə, amma danışıqla, yoxsa sərhəddə, yoxsa keçən dəfə belə bir səntisləndirilib ki, Gürcistan da təklif edir ki, gəlin, biz də görüşün, biz də imkan yarada bilərik. Amma ümumiyyətlə, mən fikrimcə, Azərbaycanla Ermənistan arasında birbaşa danışıqlar olmalıdır. Yəni, sizcə indiki məqamda bu mümkündür, realdır? Əlbəttə ki, Azərbaycan artıq bu təklifi verdi. İndi gözləyək, baxaq, görək, Ermənistan onu qəbul edir, yoxsa yox. Bəs Rusiya sülh məramlarının gələcək taleyini necə görürsünüz, Elmar müəllim? Onların Qarabağda qalmasına artıq lüzum varmı? Rusiya prezidenti Vladimir Putin bugünlərdə, səhv eləmirəmsə, oktyabrın 13-də dedi ki, Rusiya sülh məramları formal olaraq 2025-ci ilə qədər orada qalmalıdır. Sizcə Azərbaycan bu məsələdə necə davranmalıdır? Necə görürsünüz? Siz yaxşı bir söz, formal sözü işlətdiniz. Formal sözü işlətdiniz, o deməkdir ki, 25-də nə qalır? 2 ildən azdır.
Mən belə inanıram ki, doğrudan da necə ola bilər? Söhbət gedir ki, artıq ən əsas məqam ondan ibarətdir ki, Rusiya tərəfi bir mənalı, mən yüksək vəzifəli şəxslər söyləyiblər ki, artıq bu sülh məramları yalnız Azərbaycanla danışmalıdır, aparmalıdır. Və o da danışıqların mövzusudur. İndi necə danışıqlar keçiriləcəyi, mən inanmıram ki, 25-dən sonra məntiq var Rusiya üçün ki, onlar Azərbaycanın torpağında qalsınlar. Bəs daha tez çıxarıla bilərlərmi? O danışıqların mövzusudur. O da necə danışıqlar aparılacaq, necə artıq hansı təkliflər olacaq, necə olunacaq. Ona görə də məntiq baxımından əlbəttə ki, onlar getməli olmalıdırlar. Amma o ki, formal şəkildə necə siz istifadə elədiniz bu sözü, formal baxımından nədir ki, iki ildən az vaxt qalır. Çünki nə qoruyacaqlar? Çünki o ki, 2020-ci ilin bəyanatın əsasında onlar gəlməli idilər və falan işləri görməlidirlər. Amma indi əsas mövzusu artıq yoxdur ki, bəs onlar nəyə görə qalmalıdır? Kimi qoruyacaqlar dediniz, ona qaydaq. Sizcə Qarabağ erməniləri bu Azərbaycanın təklif etdiyi reinteqrasiya planı əsasında geri qayıda bilərlərmi? Yəni bu plan onların geri qayıtması üçün nə qədər cəlb edicidir, nə qədər mümkün görürsünüz bunu? O da imkan olacaq. Kim qayıtmaq istəyir, əlbəttə ki, şərait ayrıcı. Kim qayıtmaq istəyir, bir mənalı Azərbaycanın süverenliyi qəbul edir, Azərbaycan vətəndaşlığı qəbul edir, Azərbaycan qanunvericiliyi qəbul edir, yəni ki, o baxımdan həm vergiləri də ödəyəcəklər, həm də Azərbaycan qanunvericiliyin çərçivəsində yaşaya bilərlər. Kim qayıtmaq istəyir, o böyük problem deyil. Azərbaycanda, maşallah, neçə, nə qədər ayrı millətlər yaşayır. O cümlədən də ermənilər də yaşaya bilərlər. Sizcə qaydalılar mı? Yəni, təkliflər onları... O hipotetik bir sualdır. Ona cavab vermək çətindir. Kim qayıtmaq istəyir, qayıtsın. Kim qayıtmaq istəmir. Qərar özləridir, gərək qəbul eləsinlər. Məcburi şəkildə hökmən onları qayıtarmaq mümkün olan şeydir. Mən istəyirəm, siz Azərbaycanın təklif etdiyi reinteqrasiya planı baxımından yanaşasınız bu məsələyə ki, yəni bu planda olan, bu proqramda olan təkliflər nə qədər onlar üçün cəlb edicidir, nə qədər yetərlidir ki, onlar qayıtsınlar? Siz olsanız bu planda nə isə dəyişərdinizmi, nə isə əlavə eləyərdinizmi? Yox, əsas məsələ bu Azərbaycanın qərarı deyil. Bu qərar hər insan, baxmayaraq ki, məsələn, Azərbaycanda ki, qovulmuş torpaqlardan Azərbaycanlar hamısı qayıtmaq istəmir ki, kim o qərar gərək hər insan özü qərar qəbul eləsin. Çünki bəziləri, məsələn, iş baxımından Bakıda, Gəncədə, bilmərəm, qardasa iş tapıb eləyib, onu güclə, yəni ki, sən Füzulidən qovulmuşsan, yoxsa Zangivandan qovulmuşsan, ona görə sən mütləq gərək qayıdasın. Bu, mümkün olan şeydir. Eyni şəkildə də ermənilər, kim istəyir qayıtmağı istəsin, o onu şəxsin qərarıdır. Azərbaycan yəni ki, deyir ki, biz etiraz etdirik. Azərbaycan deyir ki, hə, qayıtmaq istəyirsən, qayıt. Amma şərtlər var o baxımdan ki, sən vətəndaşlığı qəbul eləməlisən, sən vergiləri ödəməlisən, sən seçkilərdə iştirak eləməlisən və s. və s. və s. Yəni ki, adi vətəndaş kimi. Elmar bəy, bu günlərdə bir də 8 kənd məsələsi ortaya çıxdı. Azərbaycanın 8 kənd tələbinə söhbət Qazaxın 7 kəndi və Naxçıvanın Kərki kəndindən gedir. Bu tələbə qarşı Paşinyan da 8 kənd tələbini qaldırıb. Bəzi sərhəd kəndlərinin adlarını çəkib, halbuki indiyə dək yalnız Başkəndlə bağlı qarşı tərəfin fikirlərini eşitmişdik bu vaxta kimi. Sizcə Ermənistanın 8 kənd iddiası nə qədər əsaslıdır? Yəqin ki, o kəndlərin adını siz də eşitmişsiniz. Ümumiyyətlə, delimitasiyanı necə görürsünüz siz? Ümumiyyətlə, mən görmüşəm bu Ermənistanın baş nazirin səsləndirən bir 8 kənd. Doğrudan da başkənddən başqa mən ayrı kəndləri Ermənistanın, yəni ki, anklav kimi Azərbaycan torpaqlarında olan
anklav kimi bilmirəm. Çünki bu mövzu vaxtilə mən hələ nazir olarkən biz həmsədrlərlə müzakirə eləyirdi. O vaxtı deyirdilər ki, gəl 7 rayonu məsələni həll eləyək. Ondan sonra da bu 8 anklav kəndlərindən qayıdarıq. İndi bu məsələ artıq gündəmdədir. İndi söhbət ondan gedir, bunu məsələni necə həll eləyək. Orada delimitasiya, demarkasiya məsələsi həll eləyəndə, məsələn, bizdə artıq təcrübə də var ki, məsələn, Rusiya ilə də iki dənə kənd var idi şeydə, şimalda. Biz məsələni həll elədik. Xoş niyyətlə bu məsələni də həll eləmək lazımdır. Orada cürbəcür variantlar var. Yəni ki, torpaq dəyişməsi, necə yoxsa çıxması və s. və s. O mütəxəssisləri düşünür. Onun əsasında əsas məsələ ki, siyasi baxımdan Ermənistan qəbul eləyir ki, orada 8 kənd var. Azərbaycan ərazisidir. İndi onun əsasında əgər onlar qəbul eləyirlərsə, amma onlar qəbul eləyirlər. Onun əsasında mütəxəssislər gərək təklif eləsinlər hansı yolu ilə bu məsələni həll etmək olar. Bəs başkəndi ermənilərin Artsvaşen adlandırdığı və suveren Ermənistan ərazisi saydığı bir kənddir bu. Sizcə bu kənd danışıqların müzakirə predmetidirmi? Bu kənd Ermənistana verilə bilərmi? No, Sovet, əgər biz deyirik ki, biz Sovet dövründə olan xəritələri istifadə edirsə, onda deməli bu başkənd kəndi Ermənistanın bir kəndi idi Azərbaycan torpaqlarında. Bizdə də 8 kənd Kərkidən başlamış, yuxarı Əskifara, aşağı Əskifara və s. və s. Onları Azərbaycan torpaqlarıdır. O çərçivəsində gərək məsələni müzakirə etmək lazımdır. Orada gəlin, deyirəm, cürbəcür yollar var. Yəni ki, dəyişdirməklə, torpaqları dəyişdirməklə, sayla, necə olunacaq, necə olunacaq. Amma bu, deməli, kəndə danışıqların mövzusudur. Qeyd elədiniz ki, danışıqların mövzusudur. Amma danışıqlar sanki bir dalana dirənib. Çünki Granada görüşünə İlham Əliyev getmədi. Daha sonraki Bişkek görüşündə Ermənistan tərəfi imtina elədi iştirakdan. Sizcə, oktyabrın sonunda daha bir görüş gözlənilir. Sizcə danışıqlar davamı gələcəkmi? Yəni, siz sülhü nə qədər yaxın hiss eləyirsiniz? Yox, bir mənalı danışıqsız heç nə alınmayacaq. Çünki düzün deyim sizə, geniş məsələyə geniş yanaşdı. Ermənistan doğrudan da müstəqili alandan sonra böyük səhvlər edib. Axırıncı səhvdir ki, Zangezur koridoruna, məsələn, imkan verir. Əlbəttə ki, Azərbaycanın imkanı var indi İranla saziş bağlamışıq, İran arasından Naxçıvana girəcək, o tərəfdən də Türkiyə ilə Kars-Naxçıvan dəmir yolu tikilir və Ermənistan gənədə davana dəyəcək. Söhbət gedir ondan ki, ermənilər özləri gərək qərar qəbul eləsinlər ki, bunlar siz demişkən əvvəldən 3-3-ə daxilindədirlər, yoxsa bunlar istəyirlər ki, davanda qalsınlar. Ona görə də Azərbaycan üçün sülh sazişi olacaq, mənim fikrim belədir. Olacaq sülh sazişi yaxşıdır. Olmayacaq, necə yaşayırdı, necə inkişaf eləyirdi, ona nail ola bilər. Erməni tərəfi isə biz bu müddət ərzində təbii ki, o tərəfdən də ekspertlərlə danışırıq və eyni ilə də rəsmilərin bəyanatları səslənir. Erməni tərəfi də belə iddia edir ki, danışıqları pozan Azərbaycan tərəfi də Azərbaycan rəhbərliyi hər dəfə yeni iddia ortaya qoymaqla sanki bu gedişatı pozur. Əslində nə baş verir sizcə bu danışıqlarda, nə baş verir? Əslində mən deyirəm ki, Azərbaycan siyasəti tam şəkildə düzgündür. Çünki bu baxımdan ki, Azərbaycan qələbə qazandırıb, Azərbaycan ordusu azad eləmiş, işğal olunmuş torpaqları, Azərbaycan məcburi göçkünlər geri qayıdırlar. Əlbəttə ki, bizim, necə deyərlər, əlimizdə qartımız daha güclüdür. Ona görə də hər dəfə Azərbaycana milli maraqlarına uyğun olarkən biz məsələni danışıqlarda onu da qoymalıyıq.
Ermənim, Aşba bugünlərdə bir qətnamə qəbul etdi Azərbaycana qarşı Dağlıq Qarabağda humanitar vəziyyət adında. Bu qətnamədə Azərbaycanın 19 sentyabrda Qarabağda etdiyi bir günlük əməliyyat da pislənirdi. Deyilir ki, erməni əhalinin Qarabağdan köçünün etnik təmizləməyə bərabər ola biləcəyi iddialarına əsaslı şübhələr var, belə bir ifadə işlənir orada. Sizcə bu cür sənədlərin gücü nədir? Azərbaycana qarşı sanksiyalara gətirib çıxara bilərmi? Çünki sanksiyalara çağırışları da səsləndirənlər var bu müddət ərzində. Bu, biz eşidirdik i̇nanmıram. Belə çağırışlar. Siyasi baxımdan inanmıram ki, hansı sanksiyaları gətirə bilər. Çünki bu daha çox emosiya məsələsidir. Və əlbəttə ki, Ermənistanın diasporaları daha güclü, daha faydalı işləyirlər. O cümlədən də parlament asambleyasında, Avropa Şurasının parlament asambleyasında. Amma bu keçib gedəcək. Çünki ümumiyyətlə siyasi baxımdan, reallıq baxımdan, necə mən birinci sualınıza cavab vermişəm, Azərbaycan qələbə çaldı və ona görə də bu geç tezi məsələ çözüləcək. Çünki ondan başqa dünyada o qədər məsələlər var, o qədər çətin problemlər var ki, bu məsələyə yenə də tezdən də qayıtmaq üçün mümkün olan şeydir. Xoşa gəlməz biz, çünki həqiqi olmayan bir qətnamə qəbul olunub. Amma mən belə başa düşürəm ki, bu geç tezi deyəndə ki, söhbət bir-iki aydan gedir. O da hamı qəbul eləyəcək ki, Azərbaycan qələbəsində. Yəni, məsələ sanksiyalara da gedib çıxmayacaq, düşünürsünüz? İnanmıram. Mənası yoxdur. Hansı sanksiyalar? Niyə necə elə? Sanksiya ümumiyyətlə, bilirsiniz, sanksiyaları qəbul eləyəndə ilk növbədə çalışılır ki, o xalqa sanksiya eləyirlər. Baxmayaraq ki, rəhbərliyə məsələn sanksiya eləyirlər, amma çətinlik salmaq üçün, yəni ki, xalq çətinliyi çəksin və öz rəhbərlərini işdən azad edəsin. Amma bu məsələn 9-7-ci düzəliş var idi Amerika Kongresdə. O 9-7 düzəliş ində Azərbaycan baş ağrısı deyil, ində Amerikanın baş ağrısıdır. Çünki o böyük problem. Yoxsa Jackson-Venik sanksiyalardan söhbət gedir SSR-ə qarşı. Nə Jackson var, nə Venik var, Yahudilər xarı istəyirlər, gedirlər, nə SSR var. Amma gəlində onu saxlayırlar. Söhbət gedir ki, sanksiyalar özü, o sanksiya sistemi o qədər özünü yerinə yetirmir. Ona görə də ağıllı adamlar qərbdə də, çünki ilk növbədə qərb onu qəbul edir, qərbdə də sual verirlər. Bu sanksiyaları dəstək eləyəndə bunun mənası var, yoxsa yox? Elmar Məhəm, istəyirəm belə bir sual da verim sizə. Siz 15 ildən artıq bir müddətdə Xarici İşlər Naziri olmuşsunuz və bu müddət Qarabağın işğalı dönəminə əhatə eləyib. Yəni, bir geriyə dönüb baxsaq, sizcə Qarabağ münaqişəsinin belə uzanmasının başlıca səbəbi nə oldu, nə idi? Yox, söhbət gedir, yaxşı sualdır. Çox sağ olun bu suala. Çünki söhbət gedir 90-cı illərdə SSR dağılanda Azərbaycan imkanı da yox. Nə ordusu var idi, nə ümumiyyətlə imkanı var idi. Əlbəttə ki, orada bir yox, bir 3-4 dənə dissertasiya uyğun olan bir sualdır. Söhbət gedir ki, vaxtı ilə Heydər Əliyev, uzaq görən, Bakı birisi Ceyhan, həm Azəri Çıraq Günəşli, neft, sonra Bakı birisi Ceyhan neft kəmərini razıqa gələndə o demək idi ki, Azərbaycana pul gəldi. Yəni ki, imkan yarandı ki, Azərbaycan o imkanları istifadə edərkən ordusu düzəlsin. Çünki mən tam şəkildə əminəm ki, Bakı birisi Ceyhan neft kəməri olmasaydı, bəlkə heç qələbə də çala bilməzdi. Çünki o imkan yarattı ki, Azərbaycanın ordusu yaratdıq. Sıfırdan yox, minustan. Və ordusu da zəfər çıxdı. Və sizcə buna 20 ildən çox vaxt lazım gəldi, eləmi? Əlbəttə ki. Çünki yeni nəsil gəlməlidir, amma yeni nəsil də daha da vətənpərvər idi. Ondan başqa ordusu da yeni silah sürsət almaq lazım idi. Ona pul lazım idi. O da pul yarandı ki, bəs Bakı Bilis Ceyhanın neft kəməri ilə biz imkan yaratdıq ki, bütün dünya neftimizi sataq və onun əsasında da
ordu düzeltir. Elman Bey, illərdir beynəlxalq təşkilatların hesabatlarında Azərbaycan həm də insan haqlarına görə bir tənqid hədəfindədir. Daim insan haqlarının pozulmasına görə tənqid olunur və bu cür hesabatlara adətən rəsmilər münasibət bildirəndə elə rəhbərlik səviyyəsində deyirdilər ki, daha çox Qarabağ problemi önə çıxarılırdı ki, bizim Qarabağ problemi kimi bir dərdimiz var və söhbət o istiqamətə yönəlirdi. İndi artıq Qarabağ problemi ən azından hakimiyyət iddia edir ki, bu problem artıq Qarabağ problemi yoxdur, çözülüb. Və sizcə indi sıra insan haqlarına gəlib çatıb mı? Və sizcə nə dəyişəcək, nəsə dəyişəcək mi? Ya, bilirsiniz, insan haqları bu ümumiyyətlə siyasət baxımından bu ümumi bir sistemdir. Yani ki, siz deyən kimi cürbəcür NGO nə deyirlər? Qeyri-hökumət təşkilatlar. Qeyri-hökumət təşkilatlar yaradılır. Amma əgər siz baxsınız ki, onların büdcəti, yani ki, onların maaşları kim bunu verir? Məsələn, əksəriyyəti ya ABŞ hökuməti, Kongresdən müəyyənləşdirən bir xalqdır. Ələb Azadlıq Radiosunun maaşları siz də Kongres təsdiq edilmiş maaşları alır. Amma bu şəffaf bir sistem əsasında aparılan maliyyələşmə. Şəffafdan getirdə. Kim pulunu verir, o da əlbəttə ki, kim pulunu verir, maaşlarını verir, o əlbəttə ki, deməli, sübut edir ki, siz filan məsələlər edirsiniz. Amma o ayrı məsələdir. O söhbət ondan getirir. Söhbət gedir, yəni ki, insan qulları. Dünyada mən inanmıram ki, hansı bir ölkə var, hansı bir sistem var ki, orada nəsə insan hüquqları pozulmasın. Bu, təbii məsələdir. Çünki insandan asılıdır və hər insan özü fikirləşir ki, mənim hüququm pozulub, yoxsa yox. Yəni ki, əlbəttə ki, ümumiyyətlə sistem var. Ümumiyyətlə sistem olmalıdır. Yəni ki, hər insanın imkanı olmalıdır. Məsələn, məhkəməyə getsin, yoxsa müdafiə eləsin öz hüquqlarını. O, əlbəttə ki, o sistemin içində Azərbaycandır, mən deməzdim ki, axırıncı, dünyada axırıncı ölkədir. Yox, dünyada axırıncı deyil. Yəni, bunu beynəlxalq hesabatlardan da biz onun yerini görürük, amma ön sıralarda da deyil. Və söhbət təkcə fərdlərin haqlarından yox, həm də kütləvi pozulan insan haqlarından gedir. Məsələn, siyasi azadlıqlardan gedir, məhkəmə hüquqlarından gedir, sərbəst toplaşma, ifadə azadlığından. Yəni, kütləvi insan haqlarından gedir ki, məhz bu haqlara görə Azərbaycan illərdir tənqid hədəfinə tuş gəlib. Sizcə bu sahədə bir dəyişiklik, yəni ən azı beynəlxalq təşkilatların gözündə bir hesabatlarında Azərbaycanın yerinin dəyişəcəyini düşünürsünüz? Ümumiyyətlə, əlbəttə ki, Azərbaycan icması da inkişaf etməlidir. Əlbəttə ki, Azərbaycan icması da ilk növbədə mənim çağırışım belə idi ki, ən yaxşı təhsil sistemi gücləndirməyə. Çünki hər şey təhsildən gəlir. Əgər siz belə baxsınız ki, təhsil yüksək səviyyədə olanda, əlbəttə ki, insan da öz hüquqlarını qoruya bilər. Yəni, hesab edirsiniz ki, pozulan haqlar, hüquqların kökü təhsildə dayanır? Yox, mən belə deməmişim. Mən elə deməmişəm, mən demişəm ki, əlbəttə ki, bu ümumiyyətlə ictimaiyyətin inkişafındadır. Yəni ki, nə qədər ictimaiyyət inkişaf etsə, o qədər də deməli, hər tərəfli odur insan hüquqlarına da aiddir. Bəs sizcə bunun üçün siyasi iradə də lazımdırmı? Siyasi iradə də lazım. Sizcə bunun üçün siyasi iradəyə də gərək varmı? Yox, siyasi iradə, bilirsiniz, təhsildən danışdıq, biz deyək, mən deyərdim ki, yox, insan haqlarından danışaq. Ata-ana gərək özləri, ata-ana özləri gərək tam şəkildə qəbul etməlidirlər ki, ən yaxşı sərmayə, əgər sən pul qoymaq istəyirsən, ümumiyyətlə, sən mülkiyyətə qoyma, sən uşağın təhsilinə qoyduna. Yəni ki, əgər bu qəbul olunsa, məsələn, Harvard Universitetinə, yaqın ki, kredit götürmək lazımdır, göndərəsən uşağı, əgər uşaq oxumaq istəyirsə. Çünki uşaq oxumaq istəməsə, heç Harvard-ı göndər, orada da oxumaz. Məsələn, ölkədə həmən o uşaqlar
vaxtı çatanda sərbəst toplaşa bilsin, fikir azadlığı olsun, siyasi toplaşma azadlığı olsun, məhkəmə hüquq sistemi olsun deyə bunun üçün siyasi iradə gərəkdir mi ölkədə? Əgər bu tam şəkildə qanunvericiliyin çərçivəsindədirsə, o təbii məsələdir. Sualıma tam cavab ala bilməsəm də təşəkkür edirəm Emar müəllim. Verilişimizə ayrılan vaxt başa çatır. Çox təşəkkür edirəm qatıldığınız üçün, suallarımızı cavabladığınız üçün. Buyurun, sağ olun. İzahla proqramı burada başa çatır. Xatırladım ki, qonağımız siyasətçi, Azərbaycanın keçmiş xarici işlər naziri Elmar Məmmədyarov idi. Verilişi mən aparırdım Ülker Akif qızı. Bizə baxdığınıza görə təşəkkür edirəm və sizdən verilişi paylaşmağınızda xahiş edirəm ki, daha çox tamaşaçı bizi izləyə bilsin. Sağ olun, azadlıqda qalın.